Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Gəl sənə tema danışa, mən bunları oynadığı vaxtda. Sən bilirsən də, yəni ki, mən kravatıma yerləşmirəm uzunluğa görə. Aha. Heç bir kravata yerləşmirəm də uzunluğuma görə. Aha. Gecə yatmışam. Nə tərs olub ki, ayağım bucaq altında sıxılıb da kravatın küncü ilə. Gecə oyanmışam ki, ay bilə, ayağımı atsa tərpədən kimi dəhşət ağrı verir də bilət. Qan yığılıb. Qan yığılıb, nə qarib bilmirəm, elə bil damar elə sıxılıb ki, ayağım dəhşət ağrıyır da. Gecə, oy bilə, bu nədə la? Ala, burada yox, ətən kələ var. Hə, nəysə, durmuşam gecə. Ayağım ağrıyır. Deyirəm, fiso bilet, ayağım getdi. Getmədi. Pulpu create. Hansı pulu? Aaa, çatdı. Oğraşdı. Kim? Alov düzəltdim bilə. Obla birbirini sevirim. Xiyar, ər arvaddılar bunlar. Bəzə elə, indi biz oynayanda ər arvad olacaq. Yox. Ay, bülə, nə detallı oyunda bu. C düyməsindən bədənini araşdıra bilirsən. Bədənində yara olanda imin o yaranı sağaltmalısan. Yoxsa boş-boşuna bint düzəltdim, yedim, ondan getmir də Zev Horestər kimi. Brat, oyunda yeriyən, dığıranan, uçan, nə bilim, sürüşən, yeriyən hər şey sənə təhlükədir, hər şey səni öldürür. Hörümçəklər, zəli, a kişi, zəli, başa düşsən, suya girdi, zəllər yapışacaq sənə. Araxnidlər, başa düşsən, hörümçəklər bülər, hörümçəklər, kərtənkələ, nə bilim, qurbağa, nə varsa bilək, hər şey zəhərdir, hər şey ölümcüldür. Hələ plus da ki, üstdən də sənə hücum eləyəcəklər hələ. Ona görə 15 dənə maçet. Hə, 15 dənə maçet tutorialdadır. Bizi onun bir dənəsini də verməyəcəklər. Tema nədir, Burad? Deməli, bizim arvad ağladı, biz qaçdıq, getdi o arvadını axtarmağa. Arvadı qəbilələrin arasına gedib. Hə, getmişdi, araşdırmağa nəsə eləməyə də. Ümid edirəm, Mokoko eləməyə getməmişdi. Hə, Psycho qoşuldu. Hə, o da ki, gecə ilə biz getdik, sonra bizə kimsə hücum elədi, qəbilələr, heç bilmədim. O qəbilələr hücum elədi, yoxsa düşmən qəbilələr, çünki burada düşmən qəbilələr də var. Qulaq az, hə, bananların hamısını yığmamıq, hədə saxla. Onun yığmadım, nə deyilər? Ox, nə oldu? Hə, nəysə, arvadın arxası da getdi, bizə qəbilələr hücum elədi. Qəbilələr hücum eləyəndə yıxıldıq, pox olduq yuxardan. Və o, başdan yəqin ki. Denən, hə, saat yerində, arvad gəlməsə də olar, hə. Nəysə, sonra tema nə oldu? Arvad bizi qoyub getdi samolyotla. Bak, qurd var burada, gəl, 2 dənə qurdu mən götürdüm, 2 dənə saxladım. Ə, qurdu nə indir, amamıq? Gözdə, burada şey lazım. Alayım, sən istəmə. Dars kəndir. Yeməm, sən qurd ətini bilmirsən, ləzzətini. Göbələk. Göbələk varam. Naməlum göbələk, yığdım, sonra yərəm. 2 dənə long stick lazımdır. Bırak, dərman dediyin... Əlimdə zəlilər var. Ha, mən götürə bilirəm, gözə qoy götürüm. Ver bura görüm zəl. Götürdüm. Vəsiu. Gözə yön məndə var mala. Zor tema deyə, meymunlar kim bilmiyəmiz. Zəliyirəm. Gözdə görəm, hala zəlin yemək olur. Aha, zəhərləndim. Long stick haradan çıxdı? Ay, bilə, zəhərləndim, qustum, hala. Ay, daha görürəm.
Ala long stick'in biri burada. İkisi de burada ala. Oy. Ben de ot düzeldim. Şu hazırdı. Save ele. Sen de save ele. Save eledim ha. Şey, odu bir sen harada düzelt. Ya burada koy odu zat. Hadi yattım ben. Hıyar sana. Banan yarpak. Gel shelter'a yataq. Hıyar shelter'da yatmırsan. Yatmak için. Bak böyle bir şey koymak lazımdı. Yatmak olur da yerde. Yataq sana karanlık keçsin. Burad bundan bir tane de tikməliyik. Hayda. Enerjim çok azdı. Ana ana. Burad. Ana. Növbeyle yataq. Ana ana. Bu nedir? Hayda özüm enerjim kurtardı, yıkıldım yattım. Öldün ala. Ala ben de öldüm. Ben ya kusura. Öldü. Dur yağmur. Dur yarpak yığ yataq. Burad su içmek lazım. Aynen. Suzuq. Su ne tercih? Enizin yanına git, E'ni bas. Ah kişi, temiz su değil. Ayda enerjim daha da azaldı. Öleceğim. Atmağa şey düzelttim. Kravatımın üstüne kustum. Bozluk. Yata bilmirəm. Burad yıxıldım, gel kaldır məni. Çok yorgunum deyir. Qalayanmadım. Kılıb yatağı. Qalayanmadım bilet. Yıxılıb yatağı acından mı öyle? Yemek yiyek sonra yatakta. Ben qoz kim? Sen ölüb durmuşsan, oyanmışsan ona göre. Peki sen de öləsən biraz. Dur. Mən yarpaq axtarıram ki canımı bərpa edeyim. Öl ondan daha. Oğraş tele görünür. Aha temperaturum qalxıb. Ne güzel. Ortadan soyuq dağı. Ay bla ayağım çürüyüb ala mənim. Üretirəm de ölmək daha rahat. Ayağım çürümüşdü ona göre öldüm. Mənim qurtlarım var. Ayağım çürüyüb. Qolumda nəsə yara çıxıbdı. Özdə belə şişir. İnfeksiya keçirəsiz. Qal geyim evin yanında ölüm. Arxamca. Meydimi yandıracağım sen. Məncə də yandır. Gör qalaya bilirsən. Bura zadım yoxdur. Öl sən veçləvi götürüm qalayım. Səni. Burada pox yiyə bilirəm. Xəbərim var. Gör real hayatta yiyə bilmirdim. ne oldu? Tapdım su söhbətini. Allahsan. Brat, kakos tap, kakos tap, kakos. Kakos tap, kakos denen ha. Kakosun içini oyasan, prosta böyle yağış yağanda içi dolur. The Forest həkimdə. Ağa şey. Mənim canım harda gedir, mənə maraqlıdır. Zəli zat yapışmasın. Ay bilə, zəli yapışır hə. Cındırıra bax ya. Nə vaxt süpet elədilər, yapışdılar O şeydən bir dəfə istifadə eləmək olar, deyəsən. Ben dirildim. Məncə yox. Burada mənim ayoyo var imiş. Alova gələndə var. Mənim quru yarpağım yoxdur. Alıyam. Kakosları ağaçdan salsan bax. Daşla. Ben burada kalıp mı? Brat.
Mən bilsəm nə oxudum incənəz. Deyər susuzluqdan ölsən belə burdakı kirli suyu yemə, içmə. Mən işittim, yaradı. Öbələklərdən varındı. Murat, xeyri yoxdur, kömək eləməyəcək. Sən bilsən də bayaqdan heç nə eləmirsən, prosto ortalıqda fırlanıb özün üçün resurs yığırsan. Bilirəm. Murat, başa düşməyə çalışıram ki, nəyi nə ilə sağaldırlar. Bayaqdan məlumat toplayıram. Resurs sayını artırıram, bizə aksesimizin olduğu. Heyvan axtarıram. Ala, obsidian daşı tapdım, hə? Hə? Vulkanik şişə. Məncə bundan balta düzətmiyorlar. Balıq tutdum. Hala, indi şeyimiz də var. Balaca stikləri yığmağa yerimiz də var. Bir dənə də balıq tutdum. Murat, görsən, bayaqdan deyirsən heç nəyə məşğul deyiləm. Bayaqdan bunları araşdırırdım. Üzr istəyirəm. Mən də od qalıyıram, gətir ye. Prosto, bizə su lazım deyə onu qoymağa. Sub düzəltmək olar bundan. Su var. Su sənin düzəltdiyin şeylərdən qalıb. Onu necəsə odun üstünə qoymaq lazımdır. Hayda. Qalı yanmadı. Bir müddətdən sonra zibili çıxır deyəsən ki. Bacardığım qədər stikdən zaddan yığıb gətirib dolduracağım ki. Həm balaca stik, həm böyük stik üçün. Balığı söktüm amıq. Sümüklər. Ət. Mən yatmalı. O, əti çiğ-çiğ yiyəndə bir sənə qədər protein verir. Uf. Prosta bu şeylə nə arsan? Gəl odu qala. Qalayamıram, şey var deyə. Yaş deyər. Hə? Qoyuram, zəllər zəl qalmıyor. İndi qalamaq olar ya. İndi qalaya bilərsən, gət balıq pişirim gək. Proteinlər çatışmır bizdə, can ona görə aşağı düşür. Qalanmaq olmadı. Bu arada bir dənə yekə kakos gətirsin. Ələ, məndə balıq sümükləri var, o sümüklər nə işə yarayır? Mən enerjim yoxdur, ona görə gözlükdən yatamam. Murat, mən balıqçılıqla məşğul olam indən sonra. Gələyə qaladım ot. Bax indi. Mən də qalan resursları yığıram. Bax. Bax, görsən bişmən görsən. Hə. Amma parazitlər verir. Bilək, göbələk yemək lazımdır. Parazitlərdən dolub böyük ehtimal. Gözdən mən borçumu işə salım, gedim göbələk yıxmağa. Mən də balıq tutmam. Amma balığı ye sonra, balıq pişəndə parazit olmur içində. Hə, elə? Mən dedim göbələ yığım, gəlim. Yo, amma çiğ-çiğ yemişəm, nəcəb heç nəyimdə, heç aramda heç nə çıxmayıb. Bax gör, altda mədə falan işarəsi var. Yo, yoxdur. Yaxşıdır. Kimisə? Nəcəb ev falan düzəldən biri, bilə. Ədəd... Bişmiş balığın nə qədər müsbət effekti var. Gəl, gəl, bu iki dənəsi də pişsin sənəndir. Burası vaxtında gəl də, burası. Sən o deyən kimi oyuncu deyir, qaç, I'm so hungry. Ət pişir də, burada ətin iyisi vurur uzaqdan. Sən o. Gözdüm, ha, çoxlu balıq. Sən kimi xəbər ilə qaçaq çəkələcəm. Gəl, brat, gəl. Bişdi da, bişdi. Mən götürürəm, kisa verəcəm sonra, gəl.
şey için istedim. Bir iki tane rope'dan falan yığayım ki rope düzeldim. Aha, bunun da xarab olma vaxtı var deməli. Yaxşı, okey. Antika. Birdəki de. Yox, gəl bura. Al. Bir dənəsi də bişir, bişəni də götürərsən.